Salam, hörmətli YouTube kanalımı izləyiciləri. Növbəti videoda sizləri xoş gördük. Bugünkü mövzumuz Azərbaycan SSR-də kütləvi represiyalar, mədəni quruculuq tədbirləri və həmçinin 20-30-cu illərdə Cənubi Azərbaycan mövzusudur. İlk olaraq kütləvi represiyalar barədə danışacağım. Birinci sual, xalqlar həbsxanası adlandırılan SSR-də represiyalarda əsas məqsəd. Burada əsas 3 məqsəd var idi. Birincisi, kütləvi qorxu yaratmaq idi. İkincisi, xalqı tam itaətkar kütləyə çevirmək idi. Üçüncüsü də partiyanın təkbaşına hakimiyyətini möhkəmləndirmək idi. İkinci sual, bolşeviklər hansı terror orqanları ilə xalqa divan tuturdular? Bunlardan birincisi Fövqəladə Komissiya idi ki, Rusiyanın Azərbaycanda əsas terror təşkilatı idi. İkincisi 11-ci Qırmızı Ordunun xüsusi şöbəsi idi. Üçüncüsü isə Ali İnqilabi Tribunal təşkilatı hesab olunurdu. Üçüncü sual, hansı ildə Leningradda kimin öldürülməsi ilə mərkəzdə başlanan represiya Azərbaycana yayıldı? Demək, 1934-cü ildə Leningradda Şəhər və Vilayət Parti Komitəsinin birinci katibi Kirov öldürülür. Bundan sonra mərkəzdə başlayan represiya Azərbaycana da yayılır. Dördüncü sual, Azərbaycan SSR-də kütləvi siyasi represiyaların əsası nə zaman qoyuldu və onun zirvə ili hansı il hesab olunur? Bu kütləvi siyasi represiyaların ili 1936-cı ilin sonlarında qoyuldu, zirvə ili isə 1937-ci il hesab edilir. Beşinci sual, hansı məşhur yazıcı və alimlər represiya qurbanı olmuşlar? Bunların içərisində Hüseyin Cavid, demək, Tağı Şahbazi, Mikail Müşfiq, Salman Mümtaz, Yusuf Vəzir Çəmənzəminli, Əhməd Cavad, alimlərdən Çobanzadə, Qubay Dilun, aktyorlardan Ülvi Rəcəb, Abbas Mirzə Şərifzadə kimi istedadlı aktyorları çəkmək olar ki, onlar represiyanın qurbanı olmuşdular. 6-cı sual, kimlərlə bağlı uydurma əks inqilabçı, üsyançı, terrorçu mərkəzinin işi ilə əlaqədar 1700 nəfər və cəza verildi. Partiyanın üzvləri olan Ruhullah Axundov və Həmid Sultanovla bağlı demək məsələdə partiyanın özündən 1700 nəfər qurban getdi. 6-cı sual, 7-ci sual, hansı təşkilatda 3300 nəfərin işi ilə əlaqədar cəza tədbirləri həyata keçirildi? Bu 1920-ci ildə təşkil olmuş Azərneft idi. Sonra 8-ci sual, hansı idarədə 200 nəfər 200 nəfərə hərbi cinayət işi açılmışdı. Cinayət işi açılmışdı. Bu Xəzər Dəniz Gəmiçiliyi, Xəzər Gəmiçiliyi İdarəsi ilə bağlı idi. Növbəti suala keçirəm. 9-cu sual. Repressiya qurbanları nələrdə ittiham olunurdu? Demək, əsasən xalq işinə xəyanətdə pan-türkizm və pan-islamizm, yəni türkçülük və islamçılığın təbliği. Bir də müxtəlif ölkələrin, məsələn İngiltərə, Almaniya, Yaponiya, Türkiyə kimi ölkələrin xeyrinə casusluqda ittiham olunmuşdular. Növbəti sual keçirəm, 10-cu sual. Cənubi Azərbaycandan gələn soydaşlarımız nə vaxt İrana deportasiya edildi? Cənubi Azərbaycandan gələn soydaşlarımız 1938-ci ildə İrana deportasiya edilmişdi. İndi isə mədəni quruculuq tədbirləri ilə bağlı sual cavabı başlayıram. Birinci sual, Azərbaycan SSR-də təhsillə bağlı tədbirlər. Birincisi, fəallərin əlifba yazması və oxuması üçün əvvəlcə onlar üçün xüsusi kampaniya başlamışdı. Bu kampaniyada savadsızlıqla mübarizə idi, adı altında keçirilirdi. Həmçinin kurslar açılırdı. Bu kurslar bazar günü və axşam kursları idi ki, fəhlələr işdən sonra 2 günlə və həmçinin iş gündüz olurdu. Axşamlar demək ki, dərslərə cəlb olunurdu. Onlara yazıb oxumaq öyrədilirdi. İkinci sual, savadsızlıqla mübarizə komitəsinin yaradılması ili və rəhbəri. Savadsızlıqla mübarizə komitəsi 1923-cü ildə yaradılmışdı və Musa Bəyevun başçılığı ilə yaradılmışdı. Demək, indi isə növbəti sual. Bakı Dövlət Universitetinin bazasına yaradılan musiqi məktəbi və ili. Bakı Dövlət Universitetinin bazasına bir sıra məktəblər yaradılmışdı. Musiqi məktəbi Bakıda Şərq dünyasının ilk konservatoriyası hesab edilirdi və 1921-ci ildə yaradılmışdı. Azərbaycanda musiqi məktəbini kim və nə zaman qurdu? Azərbaycanda musiqi məktəbini Üzeyir Həcbəyov 1922-ci ildə qurmuşdu. Konservatoriya 21, musiqi məktəbi 22-ci il. Azərbaycanı öyrənən cəmiyyət və Azərbaycan Arxeoloji Komitəsinin yaradılma ili. Azərbaycanı öyrənən cəmiyyət və Azərbaycan Arxeoloji Komitəsi 1923-cü ildə yaradılmışdı. 20-ci əsrin 20-ci illəri aşkar edilən arxeoloji mədəniyyətlər. Bunlar əsasən 3 arxeoloji mədəniyyətdir. Xocalı Gədəbəy, Yaloylu Təpə və Qızıl Vəng. Onu da nəzərinizə çatdırım ki, Qobustan və Acıq mağarasında arxeoloji qazıntılar 2-ci Dünya müharibəsindən sonradır. Bunlar 2-ci Dünya müharibəsindən əvvəldir.
6-cı sual. Azərbaycan öyrənən cəmiyyət əsasında demək, Azərbaycan Dövlət Elmi Tədqiqat İnstitutu nə zaman təşkil edilir? 1929-cu ildə təşkil edilir. 7-ci sual. SSR Elmlər Akademiyasının Azərbaycan filialı nə zaman açılıb? SSR Elmlər Akademiyasının Azərbaycan filialı 1935-ci ildə açılıb. Amma müstəqil Azərbaycan SSR Elmlər Akademiyası hələ 1945-ci ildə, bundan 10 il sonra açılacaq. Filial dedikdə 35 götürəcəksiniz. Azərbaycan SSR Elmlər Akademiyası dedikdə isə 45 götürəcəksiniz. O müharibə dövrünə düşürdü, 2-ci dünya müharibəsinə dövrə. 8-ci sual. Lozanna Universitetinin məzunu və araşdırmaları Nobel mükafatına təqdim olunmaq üçün göndərilən oftalmoloq alimimiz, oftalmoloq göz xəstəliklərlə bağlı demək ki, həkimlərə deyilir. Bu Azərbaycanlı qadın Sona Rahimova idi, amma təəssüf ki, sonra müharibə başladı, 2-ci dünya müharibəsi və bu iş ləngidi və ona Nobel mükafatı verilmədi. 9-cu sual. Yeni Türk Əlifba Komissiyası nə zaman yaradıldı? Sədri və məqsədi. Yeni Türk Əlifba Komitəsi 1922-ci ildə yaradılmışdı. Sədri Səmədağa Ağamalı oğlu idi və məqsəd Azərbaycanda Ərəb qrafikalı əlifbadan Latin qrafikalı əlifbaya keçmək idi. Xatırladım ki, AXC-də belə tədbir həyata keçirilmişdi, amma baş tutmamışdı. 10-cu sual. Bakıda 1-ci Ümumi İttifaq Türkiyələr Qurultayı nə zaman keçirildi? 1926-cı ildə keçirildi və burada qərar alındı ki, artıq türk dilli xalqlar, SSR məkanında yaşayan türk dilli xalqlar Latin qrafikalı əlifbaya keçsin. 11-ci sual. Azərbaycan SSR-də Ərəb əlifbasının Latin əlifbasına keçidini 1929-cu ildə. 12-ci sual. Azərbaycan SSR-də Latin əlifbasından Kiril əlifbasına keçidini bu isə 1940-cı ildə. İndi sizdə sual yarana bilər ki, nə üçün Latindən Kirilə keçildi. Ona görə ki, 1930-cu illərdə Türkiyə Latin əlifbasına keçmişdi. SSR də istəmirdi ki, Azərbaycanla Türkiyə arasında hər hansı bir mənəvi bağ olsun. Ona görə Azərbaycanın tez Kiril əlifbasına keçidilər. Müqayisə üçün deyim ki, Sovet dövründə erməni və gürcülər öz əlifbalarından istifadə edirdi. Amma Azərbaycanda 29-cu ildə Latin əlifbasına, 40-cı ildə isə Kiril əlifbasına keçilmişdi. 13-cü sual. Azərbaycan kino studiyası nə zaman yaradılıb? Azərbaycan kino studiyası 1926-cı ildə yaradılmışdı. 14-cü sual. Koroğlu operasının tamaşaya qoyulması və bəstəkarı. Koroğlu operası tamaşaya qoyulmuşdu 1937-ci ildə. Bəstəkarı Üzeyir Hacıbəyevdir. 15-ci sual. Opera, yəni Koroğlu operası neçənci ildə mükafata layiq görülür? 1940-cı ildə mükafata layiq görülmüşdü SSR dövlət mükafatına. 16-cı sual. Bakıda ateizmi təbliğ etmək üçün yaradılan cəmiyyət. Ateizm bütün dinlərin inkarına deyilir. Bu cəmiyyət adlanırdı Allahsızlar cəmiyyəti. Və bu dövrdə dinə qarşı sərt mübarizə olduğu üçün bütün dini bayramlar qadağan olmuşdu. 17-ci sual. Hansı bayramımız da dini bayram sayılarak qadağan edilmişdi? Baxmayaraq ki, dini bayram sayılmırdı. Bu, Novruz bayramı hesab edilir. Növbəti mövzuda isə sizə Cənubi Azərbaycan 20-30-cu illərlə bağlı əsas məsələlərini danışacağam. Birinci sual. İranda Qacarlar sülaləsi nə zaman və hansı sülalə ilə əvəz edilib? İranda Qacarlar sülaləsi 1925-ci ildə əvəz olundu Pəhləvilər sülaləsi ilə. İkinci sual. Pəhləvilər sülaləsinin hakimiyyət dövrü və ilk rəhbəri. Pəhləvilər sülaləsi 1925-dən 1979 İranda şahlığın devrilməsi, Respublikanın qurulmasına qədər davam etdi. İlk rəhbəri isə Rıza xan olmuşdu. Əvvəllər bu hərbiçi olmuşdu. Elə hakimiyyətə də o adına gəlmişdi. Respublika uğrunda hərəkət, amma padşahlığı, yəni monarxiyanı davam etdirmişdi. Özü monarxa padşaha çevrilmişdi İran şahına. Üçüncü sual. Rıza Şah özünü kimə bənzədirdi və özünü kim necə elan etmişdi? Demək, özünü o bənzədirdi. Almaniyanın rəhbəri, o zamanki faşistlərin rəhbəri Hitlerə və özünü İranın Führer elan etmişdi. Almaniyada Führer, yəni birinci adam hesab edilirdi Hitler, İranda isə Führer hesab edilirdi Rıza Şah. Dördüncü sual. Azərbaycan əyalətində Üç Ostan vilayət nə zaman yaradıldı? Azərbaycana çox qısqanc münasibət saxlayırdı pəhləvlər. Qacarlardan fərqli olaraq fars mənşəli idi. Azərbaycan dili qadağan olmuşdu. Azərbaycan türklərini məhv etmək istəyirdilər. Əvvəl Azərbaycan vilayətini iki yerə bölmüşlər. Sonra isə qərbi şərqi əyalətləri də üç yerə böldülər və Üç Ostan 1937-ci ildə yaradılmışdı. Beşinci sual. SSR-də yaşayan Cənubi Azərbaycanlılara qarşı 1938-ci il 19 yanvarda qəbul edilən qərara aid olanlar. Bu qərarla onların qarşısına iki tələb qoyulurdu. Birincisi, vətəndaşlığı qəbul etməyənlər üçün idi ki, onlar İranın tabeliyində qalmaq istəyən Azərbaycanlılar ki, onları 10 gün ərzində İrana köçürmüşlər. Məsələn, məşhur alimimiz Lütfizadə də həmin dövrdə ailəsinə bərabər İrana köçmüşdü. Orada da onlara xoş baxmayıblar. Ondan sonra onlar xaricə gediblər, Amerikaya getmişdi və
Amerika'da yaşayıp yaratmıştı. İkinci tələb isə vətəndaşlığı qəbul edənlər idi. Vətəndaşlığı qəbul edənlərə də SSRİ belə deyək, o qədər də xoş münasibət bəsləmirdi. Onları Qazaxıstana götürmüşdü ki, tam nəzarətində saxlaya bilsin. Belə gənclər, bugünkü mövzumuz bu qədər. Ümid edirəm ki, bu sizin dərslərinizdə sizə kömək etdi və videonu bəyəndisə şərh etməyi, demək, həmçinin like düyməsinə basmağı, bundan əlavə paylaşmağı unutmayın. Əgər kanala abunə deyilsə, abunə olaraq növbəti videolardan anından xəbərdar ola biləcəksiniz. İl boyu çalışacağım əsas məqsəd ondan ibarətdir ki, bütün dərsləri sorğu sual əsasında video şəklində demək kanalımıza yerləşdirək ki, sizin işiniz asan da olsun. Hələlik növbəti videolarda görüşənə qədər.